Beynəlxalq yardımlar ölkələrə həqiqətən kömək edirmi? Hər hansı ölkənin öz varlığını davam etdirməsi bir ailə və ya şirkətdən qətiyyən fərqlənmir. Gəlirlər xərcləri ödəməlidir. Lakin əksər hallarda xərclər müxtəlif səbəblərə görə gəlirlərdən daha çox olur. Bu zaman istifadə edilən əsas üsul xarici mənbələr vasitəsilə kəsri bağlamaqdır. Bunlar Beynəlxalq Valyuta Fondu, Dünya Bankı və ya başqa beynəlxalq təşkilatlardan alınan borclardır. Bura bir ölkənin başqa ölkəyə etdiyi yardım da daxildir. Bu yardımlar əsas etibarilə bir-birindən fərqlənir. Yardımlar bəzən hərbi qüvvə ilə, bəzən də pulla edilir. Bəzən isə qarşılıqsız, yəni qrant formasında olur. Bu cür yardımlar adətən yoxsulluq, müharibə və təbii fəlakətlərin vurduğu zərərləri azaltmaq, yaxud da az inkişaf etmiş ölkələrin uzun müddətli inkişafı üçün vətəndaşların rifah səviyyəsini artırmaq məqsədi ilə edilən yardımlardır. Borc kimi verilən və bir müddət sonra artıqlaması ilə geri ödəməyə ehtiva edən yardım növləri də mövcuddur. Beynəlxalq əlaqələrdə humanitar yardımların ölkələr arası münasibətlərə müsbət təsir göstərdiyi açıq-aşkardır. Məsələn, Türkiyə və Yunanistanda ard-arda baş verən zəlzələlərdən sonra iki ölkə dərhal bir-birinin köməyinə gəlmişdi. Dövlət başçılarının göstərdiyi bu nümunəvi humanist davranış iki ölkə arasındakı gərginliyi azaltmış və zəlzələ diplomatiyası adlı yeni sülhsevər dövrü başlamışdı. Digər nümunəvi yardım isə ötən günlərdə həyata keçirildi. İraqın şimalında baş verən zəlzələdə ilk yardıma gələn ölkələrdən biri Türkiyə oldu. Türkiyə Qızıl Aypara Cəmiyyəti və Axtarış Xilas Etmə Dəstələri öz ləvazimatları ilə dərhal zəlzələ zonasına getdi. Halbuki zəlzələnin olduğu günə qədər Türkiyə İranla birlikdə Şimali İraqdakı Kürd bölgəsindən uçuşları dayandırmış, müxtəlif sanksiyalar tətbiq etmişdi. Ancaq zəlzələdən sonra Türkiyə sanksiyalardan imtina edəcəyini bəyan edərək yardım göstərdi. Beynəlxalq yardımların əksəriyyəti isə regional xarakterli olmur. Dünya miqyasında böyük yardımlar əsasən hərbi, iqtisadi yaxud da texniki xarakter daşıyır və ikidən daha çox ölkəyə təsir göstərir. Məsələn, soyuq müharibə dövründə edilən yardımlar dünya tarixinə dərindən təsir etmişdir. İkinci Dünya müharibəsindən sonra ABŞ-ın tətbiq etdiyi Marshall yardımı bunlardan biridir. ABŞ müharibədən sonra 16 Avropa ölkəsinə 15 milyardlıq iqtisadi yardım etmişdi. Müharibədə iştirak etməməsinə baxmayaraq, Türkiyədə SSRİ tərəfindən təhdid edildiyinə görə bu yardımdan faydalanmışdı. Misir isə ABŞ-ın İsraildən sonra ən çox yardım etdiyi ölkələrdən biridir. 1975-1984-cü illər arasında Misirə verilən borc və qrant 10,7 milyard dollardan çox olmuşdu. Həmin dövrdə Misir 4,5 milyard dollar hərbi yardım da aldı. Lakin bütün bu yardımlar Misirin 1984-cü ildə ABŞ-a 8 milyard dollardan daha çox borcunun olmasına səbəb oldu. Nəticədə Misir ABŞ-dan daha çox borc istəməyə məcbur qaldı. Misirin aldığı yardımlardan ölkənin inkişafını və rifahını artırdığını demək isə təəssüf ki, mümkün deyil. Bu yardımlar qarşısında Misir ABŞ-dan daha da asılı vəziyyətə düşmüşdü. Bu nümunələr dünyada belə yardımların mühakimə edilməsinə yol açmışdı. Dövlətlər və cəmiyyətlər, beynəlxalq yardımlar həqiqətən ölkələrə yardım edirmi? Sualını verməyə başlamışdılar. Yardımların müsbət nəticə verməməsində iki mühüm amil rol oynuyor. Birincisi, kömək edən tərəfin qarşısına qoyduğu məqsəd əksər hallarda yardım etmək deyil. Bir növ asıllıq yaratmaq olur. Tez-tez dilə gətirilən iddia isə təşkilat və ya ölkələrin yeni siyasi ya da iqtisadi maraqlar əldə etmək üçün yardım etməsidir. Çox əhəmiyyətli olan ikinci amil isə yardım alanların bunu lazımi formada istifadə etməməsidir. Səbəbi nə olursa olsun, yardımların məqsəd və hədəfləri düzgün dəyərləndirilməli və bunların həqiqətən də kömək, yoxsa istismar sistemi olduğu tam müəyyən olmalıdır. Bundan başqa yardımları istifadə etməyə səlahiyyəti olanları da nəzarət edilməlidir. Bu iki tənzimləmə istər ölkələrin öz aralarında, istərsə də beynəlxalq təşkilatlarda həyata keçirilsə,
yardımlar üzerindeki şübhələr aradan qalxar və ölkələr daha uğurlu inkişaf proqramları həyata keçirər. İstəyimiz budur ki, yardım edən dövlət və qurumlar birlikdə tərəqqini hədəf seçərək gözəl dəstək proqramları qursunlar və bunu inkişaf etdirsinlər.